Yaxşıdan istirahət mövsümü gəlir və bir çoxlarımız pandemiya şəraitində istirahəti necə keçirəcəyimizi düşünürük. Turizm üzrə ekspertlərin fikrincə, ötən ilə nisbətən bu il az da olsa vəziyyət dəyişib. Turizm sahəsində canlanma hiss olunur. Artıq turizm sektoru yay mövsümünə xüsusi proqramların icrasına başlayıb. Havalar isinir, artıq günəşin şüaları bizi səyahət planları qurmağa sövq edir. Təəssüf ki, yenə pandemiya bizi bir qədər qəlbə salır. Bilirsiniz ki, 2020-ci ilin mart ayından turizm sahəsində geriləmə yaşanır. Bu da bugünümüzə qədər davam etməkdədir. Amma bu il yay turizminə dair xüsusi proqram hazırlanması da nəzərdə tutulur. Düzdür, hər şey epidemioloji vəziyyətdən asılı olacaq. Amma ümid edirik ki, 2021-ci il ən azı daxili turizm ilə olacaq. Artıq bununla bağlı təbliğat işlərinin aparılması, proqramlar hazırlanması nəzərdə tutulur. Ötən ilə müqayisədə Azərbaycana gələn xarici vətəndaşların sayı təxminən 77% azalıb. 117 min xarici vətəndaş Azərbaycana səfər edib bu dövrdə ki, bunların da əsas, məsəl üçün, səfərlərinin məqsədləri heç də turizm olmayıb. Daha çox işgüzar və s. səfərlər olub. İlin ikinci yarısı ilə bağlı ümidlərimiz var ki, Azərbaycanın turizm strategiyası var. Bu strategiya uyğun olaraq da prioritet bazarlarımızdan biz turistləri gəlb edəcəyik. Turizm şirkətlərindən isə bildirdilər ki, ötənlə nisbətən bu il az da olsa vəziyyət dəyişib. Turizm sayəsində canlanma hiss olunur. İnsanlar artıq otel və tur paketlərlə maraqlanmağa başlayıblar. Keçən il yay ayları pandemiyanın ilk dövrlərinə təsadüf etdiyindən bütün sahələrdə xaos yaşanırdı. Əsas da turizm sayəsində. Azərbaycanda yay aylarında keçiriləcək idman oyunları ilə əlaqədar ölkəyə turistlərin də gəlməsi nəzərdə tutulur. Bu da ilk öncə təcrübə xarakteri daşıyır. Həm körfəz ölkələri, Şərqi Qərbi Avropadan da müxtəlif həm bu oyunlarla bağlı, futbol oyunu ilə bağlı və digər məqsədlərlə gəlmək istəyənlər də müşahidə olunur. Ölkə vətəndaşları da müəyyən bölgələrə, yəni birbaşa səfərlər edirlər. Onlar ümumiyyətlə turizm şirkətlərinin xidmətlərindən istifadə etmirlər. Birbaşa zənglərlə öz istirahətlərinin orada əsasən də həftə sonları bu intensivli müşahidə olunur. Turizm şirkətləri növbəti aylarda daha çox aktivlik gözlədiklərini deyirlər. Belə ki, artıq bütün dünyada, eləcə də Azərbaycanda vaksinasiya prosesinə başlanılıb. Peyvənd olunanların sayı da günü-gündən çoxalır. Deməli, ümidlər də artır. Elə turizmlə bağlı planlarda. Hürü Əliyeva, Səfər Nəzirov, Zaur Ağamir, İTV Xəbər.